Murat. Ay Murat. Əşi, hamı sənin orada qoçaqlığından danışır. Sən də burada yuxu pişirirsən. Nə qoçaqlı? Gördün səydə, sənə deyirdim də, heç onun özündə xəbəri yox deyə yiğidliyi göstərib. Almanlarla müharibə zamanı komandiri xilas eləyənə qəhrəman adı verirdilər. Bu hələ soruşur bizdən nə qoçaqlıq. Yenə sataşırsan? Sənə sataşanın gözünü çıxarıram, oğlanı deyirəm də. Sən əsl kişisən. Kişi olmasaydın, əskər paltarı giyinməzdin. Özvü odun alovun içinə atmazdın. Başına papaq qoyub, ıx saxlayan, amma torpaqlarımızın əldən gedən vaxtı gizlənməyə dərmə deşiyi axtaran kişilərin hamısından qeyrətlisən.